ifadesi həmin Quran sahibəsində dair olmuşdur. Gənclər, təzə sözdə, şuarda yox. Heydər Əliyevin 2003-cü ildə xalqa müraciətini xatırlasın. Bu layiqli şəkildə davam etdirən Azərbaycan Respublikasının bu gənclər siyasətinin bütövlükdə bu siyasətin həyata keçirilməsi. Bu gənclər siyasətinin hazırlanıb həyata keçirilməsi zərbi 1932-ci ildə Heydər Əliyev. Kimin nə kimin təklifi var? Razısınız buna? İtiraz edən Gülçələf qadar. Yox. Vaqif oğlu. Nailiyyətlə razı oluram və arz edirəm ki, həm kadr məsələlərindən, həm ordu məsələlərində gənclərimizə çox böyük ümidimiz var. Mən ümid varam ki, gənclərimiz hörmətli prezidentimizin və ona ümidlərini doğrulacaq. Onların qarşısına qoyulan tələblər öz yerini tutacaq.